görə də mən bu mübarizə. Qobustan rayon mərkəzi xəstəxanasında narkomaniyanın profilaktik zərərləri mövzusunda əhəmiyyətli maarifləndirici tədbir keçirilib. Tədbirdə Qobustan rayon icra hakimiyyətinin və Qobustan rayon polis şöbəsinin nümayəndələri ilə yanaşı xəstəxananın baş həkimi Xəyalə İmanova, eləcə də inzibati heyət, tibb və orta tibb işçiləri iştirak edib. Çıxışlar zamanı narkomaniya ilə bağlı mövcud risklər geniş şəkildə müzakirə olunub. Xüsusilə onun insan sağlamlığına, psixoloji durumuna və bütövlükdə cəmiyyətin sosial mühitinə vurduğu mənfi təsirlər xüsusi olaraq qeyd edilib və iştirakçıların diqqətinə çatdırılıb. Tədbirin informasiya təminatını gücləndirmək məqsədi ilə narkomaniyanın insan həyatında və cəmiyyətdə yaratdığı ağır fəsadları əks etdirən maarifləndirici video rolik təqdim edilib. Bu təşəbbüs vasitəsilə mövzu üzrə iştirakçıların məlumatlılığının artırılmasına mühüm töhfə verilib. Narkomaniya təkcə şəxsin sağlamlığı deyil, ailənin və cəmiyyətin də ciddi şəkildə zərərləyən bir problemdir. Bizim məqsədimiz həm əhalinin, həm də tibb işçiləri arasında maarifləndirməni gücləndirmək, zərərlər barədə düzgün məlumatlarını təmin etməkdir. Hər bir vətəndaşın bu prosesdə fəal iştirakı vacibdir. Sağlam gələcək üçün mübarizəni birlikdə aparmalıyıq. Tədbirin məqsədi narkotik maddələrin istifadəsinin insan sağlamlığına və cəmiyyətə vurduğu ağır nəticələr barədə ictimaiyyətin məlumatlılığını artırmaq olub.